Salam Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalı proqramında United States fully supports Sweden membership in NATO. Prezident Biden İsveçin başnaziri ilə Ağ Evdə görüşdə ölkənin NATO üzvlüyünə dəstək bildirib. NATO-nun qarşıdan gələn zirvə toplantısı müttəfiqlər Ukraynanın alyansı üzvlüyünü sürətləndirəcəkmi? Birləşmiş Ştatların Azərbaycan və Ermənistan arasında sülh prosesində səyləri. ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Robert Sekuti ilə müsahibə. I think what the US is expecting and hoping for is what we've been hoping for all along, which is peace in the region, which is protection of the territorial integrity, the sovereignty, the security, the prosperity of both Armenia and of Azerbaijan. Ukraynanın Krivoy Rog şəhərinin Azərbaycan diasporu. Söyüdlü kənd sakinlərinin ekoloji problemlərlə bağlı narahatlıqları. Prezident Joe Biden NATO liderlərinin Litvada keçiriləcək sammit ərəfəsində çərşənbə axşamı Ağ Evdə İsveçin başnaziri Ulf Kristerssonu qəbul edib. İsveç keçən il Rusiyanın Ukraynaya müdaxiləsindən sonra NATO-ya üzv olmağa çalışır. NATO liderləri 2022-ci il sammitində İsveçin üzv olmasına razılıq veriblər. Lakin Türkiyə və Macaristan hazırki üzvlər arasında yekdilliklə qəbul edilməli olan prosesdə İsveçin müraciətini hələ təsdiq etməyiblər. İsveçlə eyni zamanda müraciət edən Finlandiya aprel ayında NATO-ya qəbul edilib. NATO sammit ərəfəsində ABŞ prezidenti Joe Biden İsveçin başnaziri Ulf Kristerssona İsveçin hərbi alyansa üzv olmaq istəyini dəstəklədiyini bir daha bəyan edib. Birləşmiş Ştatlar İsveçin NATO üzvlüyünü tam və tam dəstəkləyir. NATO üzvü olan Türkiyə İsveçin alyansa qoşulmaq istəyinə qarşı etirazını geri çəkməsi üçün artan təzyiqlərlə qarşılaşır. Ankara Stokholmdan Türkiyə qarşı üsyan qaldıran və ABŞ və Avropa İttifaqı tərəfindən terror təşkilatı kimi tanınan Kürt separatçı qruplaşması olan PKK'nın fəaliyyətini dayandırmağı tələb edir. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Stokholm'un addımlar attığını etiraf etsə də bunun yetərli olmadığını bildirib. İsveç rəsmiləri bu yaxınlarda Quranın ictimai şəkildə yandırılmasına müdaxilə etməyib və təhlilçilər bununla Ankara'nın Stokholm'a olan inamının daha da sarsıldığını bildirirlər. Bu, ümumi hissiyatsızlık kimi şərh olunur. Amma eyni zamanda belə də şərh edilir ki, İsveçlilər istədiklərini əldə edənə qədər, təbii ki, NATO-ya üzv oluna qədər özlərini doğru şeylər etmiş kimi göstərəcəklər və sonra hər şey əvvəlki vəziyyətinə qayıdacaq. Düşünürəm ki, buna işarə edilir. İsveç və Türkiyə diplomatları vəziyyətdən çıxış yolu tapmaq üçün Cuma axşamı NATO nümayəndələri ilə görüşüb. NATO-nun baş katibi Jens Stoltenberg irəliləyiş olduğunu, lakin inkişafın əldə edilmədiyini bildirib. Təhlilçilər deyirlər ki, Ankara eyni zamanda Vaşinqtondan çoxdan gözlənilən hərbi təyyarələrin satışı da daxil olmaqla güzəştlər istəyir. Bu Vilnius summitində dəqiqləşə bilər, amma baş verməyə edə bilər. Lakin mənim fikrimcə, Türkiyənin istədiyi məsələsi indi bir qədər daha çox gündəmə gələ bilər. Prezident Erdoğan hər zaman ABŞ-ın, Biden administrasiyasının Türkiyənin İsveçin NATO-ya üzvlüyünü ratifikasiya etməsi müqabilində işə qarşı bəzi güzəştlər təklif etməsini istəyir. Erdoğanın yaxın müttəfiqi olan Macaristanın başnaziri Viktor Orban da İsveçin təklifini hələ dəstəkləməyib və NATO-nun genişlənməsi ilə bağlı Türkiyənin mövqeyini izləyəcəyini işarə edib. Təhlilçilər qeyd edirlər ki, Prezident Erdoğan dünya liderləri ilə üz-üzə sövdələşmələr aparmağı xoşlayır. Onlar İsveçin üzvlüyü ilə bağlı hər hansı razılaşmanın gələn həftə keçiriləcək NATO sammitində bütün tərəflərin üz-üzə görüşmək şansı olduqda əldə oluna biləcəyini proqnozlaşdırır. Erdoğan uzun müddətdir Biden-lə Vaşinqtona dəvət almağı arzulayır. Təhlilçilər bunun NATO sammitində ehtimallar arasında olduğunu deyirlər. İsveç üçün bu gərgin bir gözləntidir. NATO müttəfiqləri iyulun 11-i və 12-si tarixlərində Litva paytaxtı Vilniusda Ukraynaya hərbi dəstəyin diqqət mərkəzində olacağı növbəti sammitə hazırlaşır. Alyansın 31 üzvü Rusiyanın Ukraynaya qarşı davam edən təcavüzünə cavab olaraq Kiyevin NATO üzvlüyünün sürətləndirilməsi məsələsini müzakirə edəcək.
Ukrayna sammitdə alyans üzvlərinin müharibənin bitməsindən sonra ölkənin NATO üzvlüyü məqsədi ilə yol xəritəsi hazırlamağa çağırır. Rəsmi Kiyev Ukraynanın alyansa üzv ola biləcəyinə dair aydın siqnal alacağına ümid edir. Ukrayna Rusiyanın ölkənin şərqində işğal etdiyi əraziləri ilhaq etdiyini açıqlamasından sonra sentyabr ayında rəsmi olaraq NATO-ya qoşulmaq üçün müraciət edib. Ukrayna Prezidenti Vladimir Zelenski NATO-nu gələn həftə keçiriləcək sammitdə ölkəsinin ittifaqa müraciətini sürətləndirməyə çağırıb. Vilnius sammitində bizə Ukraynanın müharibədən sonra NATO-nun bərabər hüquqlu üzvü ola biləcəyinə və ona daxil olmaq hüququna malik olduğuna dair çox konkret və aydın işarə olmalıdır. Bir neçə NATO üzvü, o cümlədən Britaniya, Polşa və Baltikyan ölkələr Ukraynanın bu tələbini dəstəkləyib. Sadəcə olaraq dəhliz, prosedurlar, alqoritmlər yaratmaq lazımdır. Müharibə bitsə və ya şərait imkan verirsə, necə davam etmək lazımdır? Ancaq bəzi NATO müttəfiqləri, xüsusilə də Birləşmiş Ştatlar və Almaniya, hələ ki Ukraynanın üzvlüyünün sürətləndirilməsini dəstəkləməyiblər. Bəzi suallar qalır. Məsələn, NATO-nun kollektiv müdafiə barədə 5-ci maddəsi Rusiya ilə müharibə şəraitində olan ölkəyə necə şamil olunacaq? Fabrice Potier NATO-nun siyasət planlaşdırma üzrə keçmiş direktorudur. Siz elə bir razılaşma təsəvvür edə bilərsiniz ki, 5-ci maddə yalnız mübahisəsiz və ya azad Ukrayna ərazisinə, Kiyevin nəzarəti altında olan ərazilər şamil edilsin. İstər hərbi baxımdan, istərsə də siyasi diplomatik baxımdan. Hər mübahisə olan ərazi isə 5-ci maddənin əhatəsindən kənarda qalacaq. Yəni, mən hesab edirəm ki, bu daha real ssenaridir. Amma məhz buna görə mən hesab edirəm ki, bu prosesi Vilniusda başlatmaq lazımdır. NATO müttəfiqləri həmçinin illik ümumdaxili məhsulun ən azı 2%-ni müdafiə xərcləmək üçün yeni investisiya öhdəliyi barədə razılığa gəlməyə çalışacaqlar. Belə ki, bəzi üzvlərin hədəfə çata bilmədiyinə dair narahatlıqlar mövcuddur. Bu arada isə İsveçin Rusiyanın Ukraynaya hərbi müdaxiləsindən dərhal sonra Finlandiya ilə birlikdə NATO-ya qoşulmaq müraciəti Türkiyə tərəfindən əngəllənməyə davam edir. Türkiyə Stokholmu Ankara'nın dediyinə görə Kürt terrorçulara sığınacaq verməkdə ittiham edir. Müttəfiqlər sammitdə bu məsələdə irəliləyişin olacağını ümid edirlər. NATO ötən ilki sammitdə ilk dəfə olaraq Çini təhlükəsizlik və dəyərlərini təhlükə olaraq tanıyıb. Potier deyir ki, qərb müttəfiqləri çox güman ki, bu mövqələrini dəyişməyəcəklər. Bununla belə, məncə Vilniusdə Hind-Sakit Okean regionundan Cənubi Koreya, Yaponiya, Yeni Zelandiya və Avstraliyanın olan NATO üzvü olmayan dövlət başçıları görüş vacibdir. Çünki məncə bu alyansın ən azından siyasi səviyyədə bölgədəki həmfikir tərəfdaşlarla nə qədər əlaqədə olduğuna işarə edəcək. NATO müttəfiqləri həmçinin yeni və yaranmağa başlayan təhlükələr, iqlim dəyişikliyi, kibir və fəzə texnologiyalarını müzakirə edəcəklər. Dövlət katibi Blinken keçən həftə ABŞ-da Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında sülh danışıqlarının ikinci raundunun yekun iclasında tərəflərin mühüm inkişafa nail olduğunu bildirib və Birləşmiş Ştatların regionda sülhün təmin olunmasına sadiqliyini bir daha vurğulayıb. Dövlət Departamentinin nümayəndəsi mətbuat üçün açıqlamada danışıqların konstruktiv şəkildə keçdiyini bildirib. Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında danışıqların ikinci raundu regionda gərginliklərin davam etdiyi fonda keçirilib. Mən Birləşmiş Ştatların sülhə nail olunması istiqamətində səyləri, danışıqlardan gözləntilər və Rusiyanın regionda rolu haqda ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Robert Sekutu ilə danışmışam. Ambassador Sekutu, thank you very much. ABŞ regionda uzun müddətli sülhə nail olmaq üçün son səylər çərçivəsində keçən həftə Azərbaycan və Ermənistan arasında sülh danışıqlarının ikinci raunduna ev sahibliyi edib. Dövlət katibi Blinken birbaşa prosesdə iştirak edərək, Azərbaycan və Ermənistan xarici işlər nazirləri Ceyhun Bayramov və Ararat Mirzayanla iki tərəfli görüşlər və onların hər ikisi ilə birlikdə üç tərəfli görüş keçirib.
Dövlət Departamentinin sözçüsü ABŞ-ın iki tərəf arasında diyaloğu təşviq etməyə davam etdiyini və sülhün yaxın olduğuna inandığını bildirib. Səfir Sikuta, danışıqların gedişatı barədə nə söyləyə bilərsiniz? Tərəflər razılığın əldə olunması istiqamətində mühüm addımlar atıblarmı? İlk növbədə mənə dəvət etdiyiniz üçün təşəkkür edirəm. İkincisi demək istəyirəm ki, danışıqlarda ən mühüm məqam tərəflərə danışıqlar aparmaq imkanının verilməsidir. Mən artıq səfir deyiləm. Ona görə də sizinlə əsasən bu sahədə marağı və təcrübəsi olan biri kimi danışacağam. Düşünürəm ki, burada müsbət inkişaf var. Bu ikinci dəfədir ki, dövlət katibinin ev sahibliyi ilə görüş keçirilir. Dövlət katibinin vaxtını Azərbaycanlılar və ermənilər arasında sülh sazişinin əldə edilməsinə kömək etməyə həsr etməsi həqiqətən də xoş haldır. Bu həqiqətən vacibdir. Dövlət katibinin və dövlət departamentinin verdiyi açıqlamalar baxımından məncə bunlardan əlavə nəsə demək mümkün deyil. Burada iki məsələ var. Bunlardan biri odur ki, müzakirələr həqiqətən də intensiv olub. Onları müzakirə etməli olduqları məsələlər var idi. Onlar bu məsələlərdə irəliləyiş əldə ediblər və razılaşmaya doğru gedirlər. Məncə bunlar ortaya çıxan həqiqətən vacib məsələlərdir və bu müsbət irəliləyişlərdir. Təbii ki, hər iki tərəf geri qayıdıb öz hökumətləri ilə məsləhətləşmələr aparır. Çünki bu, təkcə nazirlər səviyyəsində danışıqlar deyil. Onlar öz ölkələrinin onların yanında olduqlarına əmin olmalıdırlar. Onlar qayıdıb nə etdikləri, indiyə qədər nə əldə etdikləri, bundan sonra nə edəcəkləri və nə olacağı haqqı danışmalıdır. Beləliklə, fikrimcə, biz burada iki şey görürük. Bunlardan biri Vaşinqtonda aparılan müzakirələrdir, biri isə Brüsseldəki müzakirələrdir və bunların hamısı müsbətdir. Dövlət Departamentinin sözçüsü Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında danışıqların konstruktiv keçdiyini və ABŞ-ın sülh danışıqları aparıldığı müddətdə bu müzakirələri inkişaf etdirməyə davam etdiyini bildirib. Birləşmiş Ştatların prosesdə əsas hədəfləri haqda nə deyə bilərsiniz? ABŞ, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında iki tərəfli danışıqlardan hansı nəticəni gözləyir? Mən yenə də səfir kimi deyil, kənar ekspert kimi danışıram. Düşünürəm ki, ABŞ-ın gözlədiyi və ümid etdiyi şey bizim indiyədək ümid etdiyimiz şeydir. Bu da regionda sülh, həm Ermənistanın, həm də Azərbaycanın ərazi bütövlüyünün, suverenliyinin, təhlükəsizliyinin və rifahının qorunmasıdır. Bu, hər iki ölkədə firavanlıq, insanların təhlükəsizliyi deməkdir. ABŞ-ın görmək istədiyi və vacib hesab etdiyim şey iki tərəfin sülh prosesinin irəliləməsinə əsaslanacaq razılaşma əldə etməsidir. Razılaşmanın özü hələ oyunun sonu demək deyil. Bu oyunda mühüm addımdır. Lakin iki ölkə arasında sülhə doğru irəliləmək mühümdür. Mənim fikrimcə, bu hər iki tərəfin irəliləməyə çalışdığı anda gerçəkləşdirilə biləcək bir şeydir. Mən Prezident Əliyevin Prezident Biden məktubundakı bəyanatına baxıram və bu, irəliyə doğru daha bir mühüm addımdır. Həmçinin Baş Nazir Paşinyanın bəyanatları hər iki ölkənin həqiqətən də sülh sazişinə doğru irəlilədiyini və sülh görmək istədiyini göstərir. Hesab edirəm ki, həqiqətən də önəmli olan və gələcəkdə görəcəyimiz şey budur. Vaşinqtonda diplomatların bildirdiyinə görə, dövlət katibi Blinken, ABŞ-ın danışıqlardakı komandasının digər üzvləri kimi sülh prosesi ilə birbaşa məşğuldur və prosesdə iştirak etməkdə davam edir. Sizin fikrinizcə, ABŞ Cənubi Qafqazda daha fəal rol oynayacaqmı və Birləşmiş Ştatlar Azərbaycan və Ermənistana uzun müddətli razılaşmanın əldə edilməsinə necə kömək göstərə bilər? Fikrimcə, burada bir neçə məsələ var. Birincisi, Birləşmiş Ştatların 2-ci Dünya müharibəsindən sonrakı dövrə nəzər salsanız, əvvəllər münaqişədə olan ölkələrə daha sülhsevər və daha sabit münasibətlərə doğru irəliləmək üçün yollar tapmaqda köməklik göstərmək təcrübəsi var. Fransa və Almanya buna gözəl nümunədir. Düşünürəm ki, biz bəzən bugün gördüklərimizi təbii qəbul edirik. Lakin bu, 1946-47-ci və ya 48-ci illəri təbii qəbul edəcək bir şey deyildi. Birləşmiş Ştatlar Qərbi Avropada bu dinc inkişafı görmək üçün çox iş görüb, çox çalışıb. Bizim öz tariximizdə mən Vyetnam və Birləşmiş Ştatları nümunə gətirirəm. Mən Vyetnam müharibəsi dövründə böyümüşəm. Vyetnam və ABŞ indi sıx əlaqələrə malikdir və bir sıra məsələlərdə birgə işləyirlər. Ona görə də düşünürəm ki, bizim bu təcrübəmiz var. ABŞ-ın maraqları baxımından Birləşmiş Ştatlar uzun müddətdir ki, Avropanın dinc, bütöv, firavan olmasında maraqlıdır.
ölkələrin bir-birinə hörmət etdiyi və qaydalar əsasında, beynəlxalq qaydalara əsaslanan nizamın mövcud olduğu Avropa. Hazırda Ukrayna ilə bağlı problemlərdən biri və Ukraynanın nə üçün belə dərin narahatlıq doğurmasının səbəblərindən biri budur. Beləliklə də bizim məncə bu istiqamətdə daha da irəliləyiş görməyimiz lazımdır və düşünürəm ki, ABŞ buna görə prosesə cəlb olunub. Dövlət katibi nə edəcəyini asanlıqla qərar vermir. O iştirak etməsi üçün ciddi səbəbin olmasına baxır və cəlb olunduğu yerdə o irəliləyişi nail olmağa kömək edəcək. Hesab edirəm ki, bu həqiqətən də Cənubi Qafqazda sülhün bərqərar olmasının mümkünlüyünə işarədir. Ambassador Sekuta and I would like you to share. Səfir Sekuta, regiondakı hazırki geosiyasi vəziyyətlə bağlı nə söyləyə bilərsiniz? Rusiya bu mərhələdə hansı rol oynayır? Wagner qrupunun qiyamından sonra Rusiyada mövcud vəziyyət Moskvanın Cənubi Qafqazda roluna necə təsir göstərə bilər? Regionda hansı mühüm hadisələr baş verə bilər? What kind of major developments could happen in the region? Well, I think first of all everybody has to recognize that Russia is a factor in the region. It's going to be main a factor in the region. Düşünürəm ki, biz ilk növbədə qəbul etməliyik ki, Rusiya regionda faktordur. Regionda əsas faktor olaraq qalacaq. Lakin sual yaranır ki, müsbət və ya mənfi faktor. Rusiyanın mən Ukraynada nəzər tuturam. Avropada sülh üçün mənfi faktor olması məni narahat edir. Mən əmin deyiləm ki, biz Minsk qrupunda işləyəndə Rusiya həmişə Azərbaycan və Ermənistanı bir araya gətirməkdə oynaya biləcəyi rolu oynayıb. Mən Wagner qrupu haqqında danışmaq üçün özümü kifayət qədər səlahiyyətli hesab etmirəm. Lakin düşünürəm ki, biz bir neçə həftə əvvəl dəqiq nə baş verdiyini, bunun Rusiya üçün nə demək olduğunu və Rusiyada nəyə gətirib çıxara biləcəyini hələ anlamağa çalışırıq. Bununla belə bu, Rusiyada həqiqətən də bəzi mürəkkəb faktorların olduğunu göstərir. Amma eyni zamanda biz yenə də Prezident Putinin bəyanatlarına baxırıq. Rusiyanın daha geniş təsir dairəsi ideyasından danışmaq köhnəlmiş bir konsepsiyadır. Ölkələr öz gələcəkləri haqda özləri qərar verməlidirlər və mən hesab edirəm ki, ABŞ-ın vacib hesab etdiyi və Cənubi Qafqazı bunun müdafiəsi və baş verməsinə kömək etmək üçün üzərində çalışdığı budur. Rusiya hərbi qüvvələri tərəfindən raket hücumlarına məruz qalan şəhərlərdən biri də Krivoy Rog şəhəridir. Çox saylı raket zərbələri nəticəsində yaşayış binalarının dağılmasına baxmayaraq, sakinlər şəhəri tərk etməyərək burada yaşamaqda davam edir. Dnepropetrovsk vilayətinin Krivoy Rog şəhərində çoxlu sayda azərbaycanlı yaşayır. Ukraynada Azərbaycanın ən güclü diaspor təşkilatlarından biri də məhz bu şəhərdə yerləşir. Ukraynadakı müxbirimiz İdrak Cəmalbəyli bu günlər Krivoy Rog şəhərində olub və Azərbaycan diasporunun nümayəndələri ilə görüşüb. Diaspor cəmiyyətinin sədri Rəmzi Rızaevlə söhbətləşib, buradakı son durum barədə maraqlandıq. Rəmzi Rızaev bizimlə söhbətində həmçinin qeyd etdi ki, müharibə başlayan ilk gündən azərbaycanlıların diaspor konqresi Ukrayna ordusuna müharibədən zərər çəkən sakinlərə dəstək olub. Hadisələr oldu, çox belə ki. Kövrəlirdim. Ürəyim, məsələn, öz ailəm və yaxud da bu vaxtı ayırmırdım. Bu mənim oğlumdur, ya başqadır. Qətiyyən olmadı. Həqiqətən deyirəm, Allahın birliyi haqqı. Elə bil, bacı gözündə gördük, ana, bacı. Yəni, mən ona görə ürəyim o qədər ağrıyır Xocalı hadisəsi. Xocalı hadisəsini yaşadım. Və ona görə də mən gizlin, bütün köməklərimi gizlin elədim. İstəmədim ki, onların bu boyda ürək ağrısı ilə qaçıb. Bu momentdə olduğuna görə, bu Xocalı hadisələri gözümün qabağında gəlirdi. Ona görə heç bir arxiv saxlamaq mənim üçün ağır olardı ki, bu momentdə mən arxiv gəzmirdim. Bunların sakitçiliyi üçün, körpələrinə yemək pişirməkdən öcə. Elə vaxtı klon kimi oynayırdım ki, qoy uşağın birini güldürüm. Qızımın, Leyla balamın oyuncaqlarını atırdım. Bir anda olsa istəyirdim ki, onlar hiss eləməsin ki, düşünməsinlər ağır günləri. Bax, bu cür oldu. Diaspor üzvləri sırasında müharibədə döyüşənlər də var. Diaspor Konqresinin fəallarından olan Ramazan Mahmudovun oğlu Eldar, Ukraynanın müdafiəsi uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Ramazan Mahmudov 52 ildir Krivoy Rog şəhərində yaşadığını qeyd edərək, daim az təminatlı ailələrə kömək etdiyini bildirir. Var azərbaycanlılar, hansı ki,
necə deyim, kömək eləmək lazımdır bu azərbaycanlılara. Hansı ki, uşaqlar çoxdur evdə, kasıb yaşayırlar. Bu adamların siyahısı bizdə var. Biz hər məsələn Qurban bayramında, Novruz bayramında bu adamlara biz çox kömək eləyirik. Mən necə bir azərbaycanlı kimi vacib bilirəm, əgər imkanım varsa kömək eləmək kiməsə, biz onu sözsüz biz onu eləyirik. Müharibə başlayandan sonra necə bir biz kənarda qalmadıq. Birinci növbədə necə deyirlər, əlimizdən nə yer materialinə, moralinə. Azərbaycan mənim birinci tarixi vətənim olsa da, Ukrayna mənim ikinci vətənimdir. Mən Ukraynanın, biz buranın vətəndaşıyıq. Mən Ukrayna üzründə, Ukrayna yolunda canımı verməyə hazıram. Oğlumu vermişəm, özüm də məsələn getməyə hazıram. Kongresin digər üzvü Şahin Rzayev də Ukrayna ordusuna və yerli əhaliyə yardımlarını əsirgəmir. Həm söhbətimiz müharibənin ilk günlərindən azərbaycanlılara və yerli sakinlərə imkanları dairəsində kömək etdiklərini bildirir. Qaçqınlara Xerson tərəfdən, Donetsk, Luqansk tərəfdən, Volnovaxadan gələn bütün bu qaçqınların hamısını qarşılayıb bir-bir yerləşdirirdik. Şəxsən mənim öz evimdə iki Xerson ailəsi qalıb. 4 uşaq, 2 ana. Krivoy Rog şəhərində doğulan Elçin Rzayev şəhər administrasiyasında mühüm vəzifədə çalışır. Müsahibimiz çalışdığı yerdə Azərbaycanın adını daim uca tutduğunu bildirir. Наша основная деятельность во время войны стала это ремонт пострадавших зданий, помощь людям и так далее. Вот пример, который в будущем у нас будет. Снесли, попала вражеская ракета РФ на здание в Кривом Роге. И сейчас мы работаем над тем, чтобы сделать проектные работы на нее, демонтировать здание и дать же и построить новое жилье для жителей, которые пострадали в этот момент. Sonda müsahiblərimiz tezliklə müharibənin Ukraynanın qələbəsi ilə başa çatacağına ümid etdiklərini qeyd edərək, Ukrayna və Azərbaycan xalqlarına sülh, əminamanlıq arzuladıqlarını bildirirlər. Krivoy Rog şəhərindən İdraş Cəmalbəyli, Amerikanın səsi üçün. Bu günlər Azərbaycan parlamentinin keçmiş deputatı və iş adamı Nazim Bəydəmirlinin həbsi Azərbaycan ictimaiyyətinin diqqət mərkəzindədir. 2005-2010-cu illərdə millət vəkili olmuş Nazim Bəydəmirli Gədəbəydə Qızıl Emalı zavodu yeni açıldığı zaman potensial ekoloji problemlər haqda narahatlığını ifadə edib. Müxbirimiz Nigar Mübariz Söyüdlü kənd sakinlərinin etirazlarını işıqlandırıb və Nazim Bəydəmirli ilə söhbət edib. Onun Söyüdlüdən hazırladığı reportajı təqdim edirik. Söyüdlü kənd sakinləri deyir ki, daha çox ağciyər, qaraciyər problemlərindən və ürək çatışmazlığından əziyyət çəkirlər. Bununla yanaşı, onlar tez-tez özlərində ümumi halsızlıq müşahidə edirlər. Sakinlər iddia edir ki, xəstəliklərin səbəbi kənddə yaradılan göldəki siyanit turşusudur. Bəlkə doktora gedə bilsək. Allahın dostunu ona gücümüz çatıb doktora da getmir, göt canım üçün. Hamımız tutulmuşuq bəlkə də. Yoxlanırsaq Allahın dostunu, pulumuz olsa, həkimə gedə bilsək, bəlkə də vicdan tutma hamı xərçək xəstəliyidir. Asmadı, o mikrob keçir, axsırmaqdan, öskürməkdən qırılırıq quranan dostunu. Söyüdlü kənd sakini Gülnarə Mustafayevanın sözlərinə görə, yazın əvvəlindən indiyə qədər 20-yə yaxın kəndli ağciyər xərçəngindən vəfat edib. Araşdırın. Bir dənə quş onun üstündə hərlənən kim sıra gölə düşür. Ölənlərin hamısı da ağciyər xəstəliyindən. Şəxsən mənim öz atam ağciyərindən vəfat edir. Bu dəqiqə hal-hazırda mənim özüm xəstəyim, ürəyim paroqdur. Araşdırıla da bilər. 3 günə bir, 4 günə bir ambulans gəlir. Mən bu zəhəri gedib malımızın qabağına gedəndə biz orada zəhəri gölün iyisindən ağzımızda dilimiz bürüşür. 2009-cu ildə Gədəbəydə Qızıl Emalı zavodu fəaliyyətə başlayıb. 11 il əvvəl zavodun tullantıları üçün süni göl yaradılıb. O statistikanı araşdırmaq lazım. Niyə Gədəbəydə ölüm halları çoxalıb? Niyə Gədəbəydə xəstəliklər çoxalıb? Həmin kətdə deyək ki, sakinlərin verdiyi məlumatlara görə də 2005-2010-cu illərdə millət vəkili olan Nazim Bəydəmirli zavod yeni açılanda bu məsələni qaldırıb.
Görünən odur ki, Ekologiya Nazirliyinin o rəsmi şəxsləri burada hər hansı bir monitoring aparanda göz yumublar və şirkətin nəyinsə qarşılığında ola bilər və ya hörmətin qarşılığında onu deyə bilmərəm. Yəni biz əlimizdə olan faktordan ibarətdir ki, vətəndaşların illərlə etdiyi şikayətlər bir nəticə vermir. Metallurgiya sahəsinə yaxından bələd olan keçmiş millət vəkili zəhərli siyanit turşusunun əsaslı qorxu yaratdığını düşünür. Siyanit turşusunun o qaya parçalarını belə əridir. Onun tərkibində olan metal qızıldır, gümüşdür, misdir. Müəyyən sıxlığına görə də ayrı-ayrı yerlərə gəlir. Yəni çox belə demək mümkündürsə, çox təhlükəli bir məhluldur və quruntu yeyir. Yəni açıq yerdə olsa, onun aşağısı izolyasiya olunmasa basenlərdə çox ciddi problem yaşana bilər ətraf mühit üçün. Nazirlər Kabinetinin iyunun 21-də məlumatına görə, Söyüdlü kəndində mövcud vəziyyətin qiymətləndirilməsi məqsədi ilə Dövlət Komissiyası yaradılıb. Nigar Mübariz, Amerikanın səsi üçün. Yerli iqtisadçılar Azərbaycanda son aylarda inflyasiya səviyyəsinin yüksək olduğunu qeyd edirlər. Eyni zamanda bu yaxınlarda Azərbaycan Milli Məclisi 2023-cü ilin dövlət büdcəsinə düzəlişlər edib. İqtisadçı Fərid Mehralzadə Amerikanın səsinə müsahibədə büdcəyə edilən dəyişikliklərin makroiqtisadi göstəricilərə təsirlərindən və inflyasiya səviyyəsinin azaldılması istiqamətində atılmalı olan addımlardan danışıb. Onunla Bakı müxbirimiz Pərvanə Bayramova söhbət edib. Azərbaycan Milli Məclisi Azərbaycan 2023-cü il dövlət büdcəsinə dəyişiklik edib. Büdcənin gəlir və xərclər hissəsi xeyli artıb. Bu dəyişikliklər ölkənin makroiqtisadi göstəricilərinə necə təsir edəcək? Son illərdə Azərbaycanda dövlət büdcəsini qəbul edildikdən sonra ilin ortasında yenidən büdcəyə düzəlişlər edilməsi bir növ adət halını alıb. Bunun isə səbəbi ondan ibarət ki, hökumət xüsusilə devalvasiyadan sonra büdcə göstəricilərini hazırlayarkən daha ehtiyatlı bir strategiya seçir və daha çox neftin qiymətinin minimuma yaxın olması ehtimalı üzərində büdcə göstəricilərini hazırlayır. Bu ildə il başlarkən Azərbaycan dövlət büdcəsində neftin bir barelinin orta satış qiyməti 50 dollardan hesablanmışdı, amma indiyənə qədər hesablama palatasının açıqladığı rəqəmlərdən bəlli olur ki, ilk 4 ay ərzində bu 90 dollara yaxın bir vəsaitdən söhbət gedib. Ona görə də dövlət büdcəsinə gözlənilənindən daha çox gəlir daxil olub. Bu səbəbdən də hökumət ilin ortasında büdcəni yenidən dəyişdi və bu baxımdan yəni dövlət büdcəsinin həm gəlirlərinin, həm xərclərinin təxminən 3 milyard manat artdığına şahid oluruq və bu artımın səbəbi heç də Azərbaycanın iqtisadiyyatının belə deyək, qeyri-adi tərzdə inkişaf etməsi yox, sadəcə neft qiymətlərinin gözlənilənindən daha yüksək olması ilə bağlıdır və ümumiyyətlə Azərbaycanın makroiqtisadi göstəricilərinin formalaşmasına demək olar ki, hər zaman həlledici rolu oynayan amil enerji qiymətləri olubdur. Bu baxımdan əgər ilin sonuna qədər biz enerji qiymətlərində stabilliyi görsək, təbii ki, biz hökumətin büdcə öhdəliklərini yerinə yetirməsi baxımından bir problemlə qarşılaşacağını görməyəcək. Amma makroiqtisadi göstəricilər baxımından bir məqam diqqət çəkir ki, həm ixrac göstəriciləri, həm də iqtisadi böyümə, ümumdaxil məhsulun artımı ötən illə müqayisədə bir o qədər də yüksək deyil. Hətta iqtisadi artım verirsiniz ki, 1%-dən belə aşağıda ÜDM artımı bu il. Bunun da səbəbi təbii ki, ötən illə nəzərən neft qiymətlərinin gözlənilənindən çox olsa da 2021-ci illə, 2022-ci illə müqayisədə nisbətən aşağı olması və neft hasilatının aşağı düşməsi ilə bağlıdır. Və bu baxımdan mən hesab edirəm ki, ola bilsin ki, 2022-ci illə müqayisədə bizim makroiqtisadi göstəricilərimiz bir o qədər də yüksək artım tempi nümayiş etdirməsin. Amma bu qiymətlərlə hökumət görünür ki, ilin sonuna qədər öz büdcə öhdəliklərini yerinə yetirə biləcək. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Həmişə olduğu kimi xatırladıram ki, siz Amerikanın səsinin proqramlarını bizim sosial media səhifələrimizdə və Amerikanın səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizinlə xudahafiz edirəm. Sağ olun, gələn görüşərək.